Əgər vərəqlərinə mürəkkəb hesablamaların aparılması üçün formulaların yerləşdirilməsi mümkün olmasaydı, Excel proqramı bu qədər məşhur elektron cədvəli adını qazanmazdı. Excel xanalarına formulaların əlavə edilməsinin ən əsas yolu onu xanalara daxil etməkdir. Əgər formula daxil olunub və düzgün interpretasiya edilibsə, onun nəticəsi hesablanır. Bu formula sətrində formula, xanalarda isə onun nəticəsi görsədilir. Yadda saxlayın ki, formulaların daxil edilməsi bərabər işarəsindən başlanır. Əksi təqdirdə, daxil edilən formula sadəcə olsun mətn xarakteri daşıyaraq nəticəsi hesablanmayacaqdır. Gördüyünüz kimi. Excel proqramında formulları yaratdıqda 4 qrup operatordan istifadə edilir. Bunlar riyazi operatorlar, müqayisə operatorları, mətn operatoru və istinad operatorlarıdır. Gəlin bu operatorlarla tanış olaq. İlk olaraq sizə riyazi operatorları göstərəcəm. Riyazi operatorlar dedikdə, bura cəm işarəsi, çıxma, vurma, bölmə, faiz və qüvvətə yüksəltmə kimi işarələr, yəni operatorlar daxildir. Gəlin bunlara bir-bir baxaq. Məsələn, plus operatoru. Bu operator operandların cəmini toplayır. Gəlin baxaq. Bərabər işarəsini yerləşdirdikdən sonra 5 üstəgəl 9 yazaraq Enter düyməsinə basarıqsa 5 üstəgəlinin 9-un cəmi xanaya daxil ediləcəkdir. Burada gördüyünüz plus operatordur, 5 və 9 isə operand sayılır. Daxil etdikdən sonra Enter-i basaraq nəticəni əldə edə bilərsiniz. Çıx operatoru. Bu operator isə ikinci operandı birinci operanddan çıxmaq üçün istifadə edilir. Məsələn, 14-dən çıxıram 9-u. Gördüyünüz kimi, burada minus operatordur, 14 və 9 isə operand sayılır. Və ikinci operandı, yəni 9 rəqəmini, birinci operanddan, yəni 14 rəqəmindən çıxır. Enter düyməsinə basaraq nəticəni əldə edə bilərik. Vurma operatoru isə iki operandın hasilini hesablayır. Gəlin baxaq. Bərabər işarəsini yerləşdirərək 5-i vururam 9-a. Gördüyünüz kimi, burada vurma operator 5 və 9 isə operand sayılır. Daxil etdikdən sonra Enter düyməsinə basaraq nəticəni əldə edə bilərsiniz. Bölmə operatoru birinci operatoru ikinci operatora bölür. Gəlin baxaq. Bərabər işarəsini yerləşdirdikdən sonra 45 rəqəmini bölürük 9-a. Burada bölmə operator dediyimiz kimi 45 və 9 isə operand sayılır. Yəni bilavasitə birinci operatoru ikinci operatora bölür. Daxil etdikdən sonra Enter düyməsinə basın və nəticəni əldə edin. Qüvvətə yüksəltmə operatoru. Bu operator isə operandı qüvvətə yüksəldir. Məsələn, deyək 9-un kvadratını hesablamaq istəyirsiniz. Onda formulanı bu qaydada daxil edirsiniz. Bərabərdir 9 qüvvət işarəsi və 2 rəqəmi, yəni 9-un kvadratı. Gördüyünüz kimi, nəticəni əldə etdik. Daxil etdiyiniz formuları redaktə etmək üçün yetər ki, onu bu qaydada seçib, formula sətrində redaktə edəsiniz. Məsələn, deyək 9-un kvadratı deyil, 9-un kubu olaraq hesablamaq istəyirik. 2 rəqəmini silib, 3 rəqəmini daxil edərək Enter düyməsinə basın. Nəticədə, formulanı dəyişik şəkildə nəticəsini əldə edəcəksiniz. İndi isə formulada istifadə etmək üçün mətn operatorları ilə tanış olaq. Mətn operatoru cəmi bir ədəddir. Bu da ampersand işarəsidir. Bu operatorun köməyi ilə bir neçə mətn fraqmentini bir yerdə birləşdirmək olar. Məsələn, yenə də bərabər işarəsini yerləşdiririk və
dırnaq işarəsi açaraq mətni daxil edirik. Bu mətn fraqmentini ampersand işarəsini əlavə edərək dırnaq işarəsi açaraq ikinci mətnin fraqmentini də əlavə edib dırnaq işarəsi ilə bağlayaraq enter düyməsinə basırıq. Nəticədə iki mətn fraqmentini birləşdirdik. Yekun mədaxil. Gördüyünüz kimi, bu qayda ilə iki deyil, daha artıq mətn fraqmentlərini bir yerdə birləşdirə bilərsiniz. Növbəti video dərslərimizdə biz sizinlə bu operatorun köməyi ilə daha mürəkkəb formulların yaradılmasına baxacaq. Müqayisə operatorları isə nəticəsi false, yəni yanlış, ya da true, yəni doğru cavabı olan iki operandı müqayisə edir. Əgər bu, bərabər operatoru ilə müqayisə aparılarsa və doğrudan da hər iki operand eyni olarsa, onda nəticə true, yəni doğru cavabını alacaqdır. Əksi təqdirdə nəticə false, yəni yanlış cavabını alacaqdır. Gəlin baxaq. Kanalı seçib bərabər işarəsini yerləşdiririk. Və iki operandın arasında bərabər işarəsini qoyaraq enter düyməsinə basırıq. Gördüyünüz kimi true cavabını aldı. Yox, əgər biz bu iki operandın arasında bərabər deyil, böyükdür işarəsini yazarıqsa enter düyməsinə basdıqda false cavabını alacaq. Niyə? Ona görə ki, 5 5 rəqəmindən böyük deyil, bərabərdir. Ümumiyyətlə, 6 ədəd müqayisə operatoru vardır. Bunlar bərabər, böyük, kiçik, böyükdür bərabərdir, kiçikdir bərabərdir və bərabər deyildir operatorlarıdır. Bütün göstərdiyimiz operatorlar, cədvələ konstantlar və mətni məlumatlar üzərində əməliyyat aparan formulaların yerləşdirilməsi üçün nəzərdə tutulur. Amma sadə mətn və konstantlar üzərində aparılan əməliyyatlar baxımından Excel proqramı sadə məktəb kalkulyatorundan belə geri qalır. Amma biz bilirik ki, bu belə deyil. Excel proqramı çox mükəmməl hazırlanmış bir proqramdır. Excel proqramının əsl hesablama gücünü isə siz istinadlardan istifadə edərək anlaya bilərsiniz. Excel proqramında cəmi 2 istinad operatoru vardır. Bunlardan biri 2 nöqtə, o birisi isə nöqtəli vergüldür. Excel proqramında istinadlar formulalara digər xanalardakı məlumat və qiymətləri də yerləşdirməyə imkan verir. Həmçinin həmin xanalarda olan qiymətlər də digər formulaların nəticəsi ola bilər. Gördüyünüz kimi, bu cür imkanlardan istifadə edərək özündə bir çox hesablamalar aparan formulalardan ibarət cədvəllər hazırlamaq olar. Odur ki, həmin xanalardakı verilənləri dəyişməklə formulanın nəticəsi də dəyişəcəkdir. Məsələn, deyək, A1 xanasından başlayaraq A5 xanasına qədər olan diapazonda yerləşən rəqəmlərin cəmini deyək, bu xanada toplamaq istəyirik. Bunu iki qayda ilə yazmaq olar. Birinci, bərabər işarəsini yerləşdirdikdən sonra A1 üstə gəlinsin A2 üstə gəlinsin A3 üstə gəlinsin A4 və A5 xanalarının koordinatlarını bu qayda ilə daxil edib enter düyməsinə basırsınız. Nəticədə həmin xanalardakı rəqəmlərin cəmini ala bilərsiniz. İkinci üsulda isə riyazi funksiyalardan sum funksiyası istifadə edilir. Biz sizinlə funksiyalar haqqında daha ətraflı və geniş şəkildə növbəti dərslərimizdə danışacağıq. İndi sadəcə olsun sizə misal üçün göstərmək istərdim. Bu yazdığınız formulanı İndi yazacağımız metodla əvəz edə bilərik. Bunun üçün nəticəni hansı xanada almaq istəyirsinizsə, həmin xananı seçib bərabər işarəsini daxil edin. Bərabər işarəsindən sonra isə riyazi funksiyalardan sum funksiyasını daxil etdikdən sonra mötərizə işarəsini açın. Mötərizə işarəsindən sonra funksiyanın alacağı arqumentləri daxil etmək lazımdır. Arqument olaraq isə hansı xanadakı rəqəmləri toplamaq istəyiriksə, həmin xanaların koordinatlarını istinad olaraq daxil edirik. Deyək, A1 xanası, yəni biz A1 xanasından
A5 xanasına qədər olan xanalardakı rəqəmlərin cəmini toplamaq istəyirik, bunu burada iki formada daxil etmək olar. Ya, əgər A1 xanasından A5 xanasına qədər olan xanadakı rəqəmlərin cəmini toplayırıqsa, demək A1-dən A5-ə qədər olan diapazonu daxil edirik. Diapazonu daxil etdikdə isə iki nöqtədən istifadə edilir. Yox, əgər koordinatları bir-bir daxil etmək istəyirsinizsə, onda nöqtəli vergüldən istifadə edirsiniz. Yəni, ya A1, 2 nöqtə A5 daxil etməlisiniz, ya da nöqtəli vergül A2, nöqtəli vergül A3, ta ki A5-ə qədər daxil etmək lazımdır. Bu formada. Daxil etdikdən sonra mötərizəni bağlayıb Enter düyməsinə basırsınız. Gördüyünüz kimi eyni nəticəni aldıq. Formulanı yazdığınız zaman istinadları daxil etmək üçün hər dəfə onları əl ilə daxil etməyinizə gərək yoxdur. Bunun ən asan yolu formulanı yazdığınız zaman istinadlardan istifadə etmək istədikdə həmin istinad edəcəyiniz xanaların üzərinə bir dəfə sıçan sol düyməsi ilə basmağınız kifayətdir. Məsələn, deyək eyni formulanı bu xanaya da daxil etmək istəyirik. Bunun üçün xananı seçib bərabər işarəsini daxil etdikdən sonra sum funksiyasını yazıb mötərizə işarəsini açırıq. Ondan sonra lazım olan xanaları arqument olaraq daxil etmək üçün sıçanın göstəricisi ilə onları seçirik. Bu qayda ilə onların koordinatları arqument olaraq formulaya daxil ediləcəkdir. Gördüyünüz kimi koordinatlar əlavə edildi və A1 2 nöqtə A5 deyə yazıldı. Bu isə əvvəldə də qeyd etdiyimiz kimi diapazon xanalara işarə edilir. Yəni 2 nöqtə diapazon xanaların göstərilməsi üçün nəzərdə tutulur. Amma əgər siz bu diapazona, bu diapazonda olmayan bir xananı da birləşdirərək, onda olan rəqəmi də bu xanaların cəminin üzərinə gəlmək istəyirsinizsə, onda nöqtəli vergül işarəsini qoyduqdan sonra həmin xananı da seçə bilərsiniz. Məsələn, deyək, A10 xanasında olan rəqəmi də bu diapazon xanalardakı rəqəmlərin cəminin üzərinə gəlmək istəyirik. Onu bu qaydada seçib, mötərizəni bağlayırıq və Enter düyməsinə basırıq. Əgər A10 xanasına da hər hansı bir rəqəmi yazarıqsa, məsələn, deyək, gördüyünüz kimi, 90 rəqəmi də bu rəqəmlərin cəminin üzərinə gələrək bu xanada nəticəni verdi. Bəzən Excel proqramı formulanı daxil edərək Enter düyməsinə basdıqda nəticəni diez işarəsi ilə başlayan konkret sözlərlə verir. Bu isə öz növbəsində formulanın düzgün daxil edilmədiyini və xəta cavabının verdiyini göstərir. Bu halda siz ya formulada, ya da formulada istifadə edilən istinadda düzəliş etməlisiniz. Həm də onu qeyd edək ki, Excel proqramı xəta cavabını versə də, bu xəta cavabının düzəlişi üçün də variantlar təklif edir. Formulaları daxil etdiyimiz zaman Excel proqramı onun sintaksisini yoxlayır. Bu səbəbdən də əgər formulanın sintaksis yanlışlığı olarsa, formulanın daxil edilməsi mümkün olmayacaqdır. Məsələn, bir formula daxil edək. Deyək, nəticəni burada almaq istəyirik. Bunun üçün bu xananı seçib, bərabər işarəsini yerləşdiririk. Ondan sonra formulanı daxil edirik. Deyək, A1 xanası vurulsun, mötərizə işarəsi açıb, B1 xanası üstə gəlinsin, C1 xanası. Mötərizəni əgər bağlamadan Enter düyməsinə basarıqsa, bu cür xəta cavabını alacaq. Hansı ki bizə formulanı daxil etməyə imkan verməyəcəkdir. İndi isə istifadəçilərin xanalara formula daxil edərək nəticəsini almaq istədikdə qarşılaşacaqları xəta cavablarını ekrana bir-bir gətirərək onların yaranma səbəbləri və həlli yollarına baxaq. İlk xəta cavabımız diez işarəsi, div, xət, sıfır nida işarəsidir. Əgər biz bölmə əməliyyatını yerinə yetirən bir formula yazsaq və bu bölünəni ya sıfır rəqəminə, ya da özündə heç bir qiymət olmayan bir xanaya bölmək istəsək, nəticədə bu xəta cavabını alacağıq. Gəlin baxaq. Deyək, nəticəni burada almaq istəyirik.
Bunun üçün xananı seçib bərabər işarəsini yerləşdiririk və A1-i bölürük A2 xanasına. Gördüyünüz kimi, xanalar boş olduğundan bu xəta cavabı ilə qarşılaşdıq. Mən əgər A1 xanasına 100 rəqəmini daxil edərək A2 xanasına 10 rəqəmini daxil edərəmsə, formula hesablanaraq nəticəni verəcəkdir. Yox, əgər A1-i A2-yə böldükdə bölünəni 10 rəqəminə deyil, 0 rəqəminə bölərəmsə, eyni ilə xəta cavabını alacağım. Və yaxud da 0 deyil, boş bir xana olsa belə. Yenə də eyni xəta cavabı ilə qarşılaşacaq. Value xətası. Bu xəta onu göstərir ki, daxil etdiyiniz formulada ya yol verilməz operant, ya da yanlış arqument daxil edilib. Gəlin baxaq. Məsələn, deyək, bu xanada bərabər işarəsini yerləşdirərək, A1 xanasındakı qiymətlə B1 xanasındakı qiymətin cəmini hesablamaq lazımdır. A1 üstə gəlinizin B1 xanası bərabərdir. A1 xanasında 5, B1 xanasında 9 rəqəmini daxil edəriksə, nəticəni ala bilərik və gördüyünüz kimi heç bir xəta baş vermədi. Amma əgər 9 rəqəmini silərək yerində hər hansı bir mətni məlumat daxil edəriksə, gördüyünüz kimi value xətasını alacaq. Buna səbəb toplama zamanı rəqəmin üstünə mətnin əlavə olunmasıdır. Name xətası. Bu xəta onu göstərir ki, formulada istifadə edilən xananın adı ya düzgün daxil edilməyib, ya da ki, ümumiyyətlə bu ad mövcud deyildir. Adətən bu xəta ilə istifadəçilər ya daxil edilən adı sildiklərinə görə, ya da ümumiyyətlə düzgün daxil etmədiklərinə görə qarşılaşırlar. Gəlin baxaq. Məsələn, deyək, iki xanıya fərqli-fərqli adları daxil edək. Məsələn, A1 xanasına birinci adını verək. Bu xanaya isə ikinci adını verək. Bu xanada isə bu iki xanadakı rəqəmlərin cəmini hesablamaq üçün onların koordinatlarından deyil, adlarından istifadə edək. Məsələn, bərabər işarəsini daxil edib, birinci adlandırılan xananın üzərinə İkinci adlandırılan xananı gəlirik. Beləliklə, gördüyünüz bu adla adlandırılmış xanalarda rəqəmlər daxil edəriksə, məsələn, 56 üstə gəlsin 23, nəticəni heç bir xəta baş vermədən alacaq. Amma adı əgər siləriksə, məsələn, adı silmək üçün formula bölməsinə daxil olub, Define Name qrupunda yerləşən Name Manager düyməsinə basarıqsa, açılmış pəncərədə istənilən bir adı silə bilərik. Seçib, deyək, Delete düyməsinə basaq. Və nəticədə Name xətası ilə qarşılaşacaq. Buna səbəb, formulada birinci və ikinci adlı xanaların cəminin hesablanmasıdır ki, burada da ikinci adlı xananın olmamasıdır. Yəni, əvvəl biz bu xanaya həmin adı, ikinci adını vermişdik və formulanı daxil etdikdə isə həmin addan istifadə etmişdik. Adı sildiyimizə görə, yəni adın mövcud olmadığına görə, name xətası ilə qarşılaşdıq. Ref xətası. Formulada mövcud olmayan bir istinadı istifadə etdiyinizə görə ortaya çıxan xətadır. Gəlin baxaq. Məsələn, deyək, A1 xanasının üzərinə C1 xanasını gəlmək istəyirik. Nəticəni isə burada almaq istəyirik. Xananı seçib bərabər işarəsini daxil edirik. A1 üstə gəlinsin C1 xanası. Hər iki xanalarda heç bir rəqəm olmadığından 0 cavabını aldıq. Əgər rəqəm daxil edəriksə, gördüyünüz kimi formula cəmi hesablayaraq nəticəni verəcəkdir. İndi isə istinadı silək. Seçib, xananı silirik. Xananı silmək üçün
home bölməsindən, sales qrupunda yerləşən, delete qrupundakı əmrlərdən istifadə edirik. Delete düyməsini basaraq açılmış xanadan delete sales əmrini veririk. Və shift cell left və ya shift cell up seçimlərindən birini edib, OK düyməsinə basırıq. Nəticədə, ref xətası ilə qarşılaşırıq. Çünki formulada sildiyimiz xananın koordinatları istifadə edildiyinə görə və xana silindiyinə görə bu xəta ilə qarşılaşdıq. Formalarla tanışlığımız bu qədər. Növbəti dərsdən başlayaraq isə, mürəkkəb formaların yaradılması üçün funksiyalardan istifadə edilməsi qaydaları ilə də tanış olacaq.